Binəqədi qəsəbəsində tam asfalt məhəllədə bir dənə qəşəng səliqəli 4 otaqlı həyət evimiz satışa. Bax, evimizin görüntüsü belədir. Həyətinə bir maşın rahatlıqla daxil olur. Burada podval hissəsi də var, əlavə bir iş yığmaq üçün. Şəbəkə pəncərələr. Evin üstü paketdir, kurqavoy da qoşadaşdır. Kombi sistemi üçün bura nəzərdə tutulub. İşıq, su, qaz, bütün sayğacları var. Hardasa 7-8 daş kürsünün üzərindədir. Binəqədi qəsəbəsində Binəqədi Mehtabat yolunun üstündə yerləşir. Bax, girişi belədir, belə bir koridoru var. Evin sol tərəfində belə bir qəşəng səliqəli qonaq otağımız var. İstilik sistemi də kombi xəttləri hamısı atılıb. Hər bir tərəfə belə bir yataq otağımız var. Belə bir ikinci yataq otağı. Evimiz, onu da qeyd edeyim ki, 4 otaqlıdır. Bax, belə bir dənə üçüncü yataq otağımız. Tam səliqəli tikilib ev. Evə söz yoxdur da. Belə bir dənə də mətbəx otağımız var. Bütün pəncərə sistemi də evin öz həyət hissəsinə baxır. Belə bir dənə də sanuzelimiz var. Bütün aksesuarları ev sahibi tərəfindən tam təhvil veriləcək. Evimiz Binəqədi qəsəbəsində, Binəqədi Mehtabat yolunun tam üstündə asfalt məhəllədə. Qapının ağzına qədər asfaltlı məhəlləsi. 4 otaqlıdır. Evimizin qiyməti ilə bağlı səhifədəki nömrələrlə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın.